Xəbər gələr daha ömrün qışından. Soyuyarsan, saçlarına qar düşər. Ancaq köhnə kitabların içindən hərdən köhnə məktublar düşər. Əylərsən, götürərsən gizlicə. Boylanarsan, arvad uşaq görməsin. Çəkilərsən otağın bir küncünə. Gizli-gizli oxuyarsın hər sözü. Bu nə sevgi məktubudur? İlahi, İndiyəcən ağrıyır hər sözü də. Yazan qızın nə idi adı? İlahi, yaddan çıxıb sifəti də, üzü də. Oxuduğu cəllal sətirlər səslənər. Yavaş-yavaş səsi düşər yadına. Bir hərfdən qaşı düşər yadına. Bir hərfdən gözü düşər yadına. O gözlərdən yadigar tək varaqda göz yaşının ləkəsini görərsən. Birdən donuq şıllayar otaqda, pəncərədə kölgəsini görərsən, diksinərsən, boylanarsan qapıya, o kölgəni arvad uşağı gördümü? Tez məktubu atarsan külqabıya, yandırarsan hər sözünü, sətrini, sözlər yanar. Kağızı da yandırar, sözlər yanar, o qızı da yandırar. Sözlər qaçar o alovun içindən. Sən baxdıqca basar səni soyuq tər. Sıra-sıra qara qarışqalar tək qaçıb gedər qara-qara hərflər. Təkcə o qız qaça bilməz bu oddan. Bir quş olub uça bilməz bu oddan. O qız yanar o alovun içində, göyə qalxar o alovunun dilləri. O alovun dillərinə sarmaşıb yanar uzun-uzun telləri. Yanar bir vaxt saçlarına oxşayan uzun-uzun barmaqları, əlləri. O qız yanar, ərşə çıxar tüstüsü. Kağız yanar, külqabıda küllənər. Qəfil birdən külqabının içindən yerə düşüb bir üzük diyirlənər. Lap özünü itirərsən, baxarsan, o üzüyü götürərsən, baxarsan. Bu üzüyü axı harda görmüsən? Bu üzüyü görməmsən bəlkə heç. Sən o qıza açan üzüyü vermisən. Ona üzüyü verməmsən bəlkə heç. Arvadın da qəfil girər qapıdan. Əlindəki nədir deyər? Üzüydür. O üzüyü nə yaxşı ki tapmısan. Neçə vaxt itirmişdim, gəzirdim. Sonra gələr səndən alar üzüyü. Bunun rəngi niyə belə qaralıb? Barmağına güclə salar üzüyü. Elə bil ki, bir balaca daralıb. Külqabıdan tüstü qalxar hələ də. O məktubun külü hələ işarar. Maddım-maddım durub baxar arvadın, o tüstüdən bir cüt gözü yaşarar. Heç olmasa pəncərəni aç,
deyər. Burada necə oturmuşsan sən? Necə? Bu nə yanıq qoxusudur ilahi? Elə bil ki, adam yanıb indicə.